Ermənistan mallarının Azərbaycan ərazisindən Rusiya və İranə və əks istiqamətə daşınması imkanında maraqlıdır. Teleqrafkom xəbər verir ki, bunu Ermənistan baş nazirinin mətbuat katibi Mane Georgiyan deyib. Onun sözlərinə görə Ermənistanın öz məhsullarını Azərbaycan üzərindən dəmir və avtomobil yolları ilə İranə və Rusiyaya çatdırılmasına maraq göstərir. Bu kontekstdə Ermənistan təbii olaraq Azərbaycanın Naxtsivanla əlaqəsini temin etmeye hazırdır